Bu gün qadın və uşaqların təhsilinə dəstək İctimai Birliyinin qeyri-hökumət təşkilatlarına dövlət dəstəyi agentliyinin maliyyə yardımı ilə şəhid xanımlarına psixoloji dəstək və təhsil imkanlarının yaradılması layihəsinin yekun tədbiri keçirildi. Yeni Çağız xəbər verir ki, icra müddəti 3 ay olan və Bakıda keçirilən layihənin məqsədi şəhid xanımlarının həyata baxışını müsbətə yönəltmək, psixoloji dözüm səviyyəsini yüksəltmək, bu həyata adaptasiyalarını, ictimai aktivliyini təmin etmək və onlara təhsil imkanları yaratmaqdan ibarətdir. Birliyin layihəsi çərçivəsində şəhid xanımları üçün təşkil etdiyi psixoloji təlim, konsultasiya və terapiyalar, eləcə də peşə ixtisas kursları da keçirilib. Layihəyə 15-dən çox şəhid xanımı qoşulub. Şəhid xanımlarına psixoloji dəstək və təhsil imkanlarının yaradılması layihəsi çərçivəsində keçirilən bugünkü tədbirdə Tovuz istiqamətində gedən döyüşlərdə şəhid olan general-mayor Polad Həşimovun anası Samaya Həşimova, şəhid olan leytenant Nurlan Həsənovun anası Həqiqət xanım, şəhid Davud Qurbanovun anası Gənirə Hacıyeva, şəhid Rövşən İsmailovun anası Sona Hüseynova iştirak edərək öz çıxışları ilə şəhid ailələrinə mənəvi dəstək nümayiş etdiriblər. Belə tədbirlər respublikamızda tez-tez olmalıdır. Onlar gənc xanımlardır, evlat yiyəsidirlər. Onlara belə dəstəklər tez-tez olmalıdır. Həmin hər cəhətdən. Yəni, onlara tez-tez belə dəstəklər olmalıdır və onların bu dəstəklərə ehtiyacları var. Ona görə ki, onlar gənc xanımlardır. Ya bilmirəm, mən biraz sıxılıram, baxışlaya sus, mənə belə sözlər. Mən deyəndə, mən o gənc xanımlara baxanda həyəcanlanıram. Allah onlara dözüm versin. Mənim də gəlin var. Mənim arzum olur ki, başınıza dik tutun, gürurlu olun. La yeri gəlində danışmaq da, gülmək də lazımdır. Çünki sizin ballarınız var. Onlar sizin üzünüzə baxır. Sizdən güc alır o körpələr. Yəni, mən özüm şahidiyəm. Mənim də nəvələrim var. Hələ Davud balacaykən demişdi ki, bəlkə elə torpaqları mən alacaq. Onda biz onun sözünü zarafata başa düşürdük, deyirdi, uşaqdır da, deyir. Amma doğrudan da Davud bu qələbədə, qazanılan qələbədə Davudun da payı oldu və özünün son sözü olan o kəlmə vardı ki, dedi, mənimlə fəxr eləyəcəksiniz. Öləndən sonra da onun cibindən bir iki bənd bir şeyi taxmışlar, orada da deyir ki, ata-anasına deyir ki, başınızı dik tutun, mən sizə demişəm ki, mənlə gurur duyacaqsınız, fəxr eləyəcəksiniz. Mənim də xanımlara sözüm odur ki, gəlin bu düzdür, yenə deyirəm, ürəyimiz sınıf, qəlbimiz sınıf, amma yenə başımızı uca tutaq. Siz cavansınız, başınızı uca tutun. Hamımız itki vermişik, onlar öz həyat yoldaşlarını itirib, biz öz evlatlarımızı itirmişik. O onların missiyasıydı, onların vəzifəsiydi, onlar dünyaya gəldilər, yaşadılar və öz şəxsiyyətləri qarşısında, vətənləri qarşısında öz vətəndaşlıq borclarını layiqincə yerinə yetirib bu dünyadan şərəflə getdilər. Tədbirdə şəhid anaları, ailələri ilə yanaşı, ictimaiyyət nümayəndələri və eləcə də layihənin təlimçiləri iştirak ediblər. Qeyd edək ki, layihənin rəhbəri Birliyin sədri Sevinç Fədayidir.